Ateizm yoxsa müsəlman? İnsan həmişə özünə suallar verib. Allah varmı? Həyatın məqsədi nədir? Ölümdən sonra nə olacaq? Ateizm Allahın varlığına inanmamaq mövqeyidir. Müsəlman isə Allahın tək olduğuna və İslamın əsaslarına iman edən insandır. Elm kainatı və təbiəti araşdırır. Lakin Allah varmı? Və həyatın mənası nədir? Kimi suallar həm də fəlsəfi və dini məsələlərdir. Müsəlman insan kainatdakı nizamı və Quranın mesajını Allahın varlığına dəlil kimi görə bilər. Ateist isə bunları Allahın varlığını sübut etmək üçün kifayət hesab etməyə bilər. Əsas odur ki, bir-birimizi təhqir etməyək. Hər insanın öz düşüncəsi və inancı var, bəs sən özünə heç bu sualı vermisən. Mən nəyə inanıram və nə üçün inanıram? Həqiqəti axtarmaq üçün düşünməkdən və araşdırmaqdan qorxma.